Bugün Surakhan rayon 317 sayılı tam orta məktəbdə fizika gecəsi keçirilib. Tədbirdə məktəbin direktoru Əli Qismət Səfərov, müəllim və şagird kollektivi iştirak edib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Giriş sözü ilə çıxış edən məktəbin direktoru Əli Qismət Səfərov bildirib ki, fən gecələrinin təşkili rəhbərlik etdiyi məktəbdə artıq bir ənənəyə çevrilərək özünü doğrulub. Bu cür tədbirlərin keçirilməsi fənlərin tədrisinin keyfiyyətinin yaxşılaşmasına, səviyyəsinin yüksəldilməsinə xidmət edir. O cümlədən bu cür tədbirlər proqram materiallarının dərindən mənimsənilməsinə kömək etməklə yanaşı, şagirdlərin fənə həvəsini artırır, dünya görüşünü genişləndirir, elmi məlumatlarını zənginləşdirir. Sonra şagirdlər tanımış fiziklərin həyatına nəzər salaraq fizikaya aid təcrübələr aparıblar. Tapmacalar və səhnəciklər göstərilib. Bu cür papırlı yaralardırmı sən? Bil ki, seçənlər məni üstün seçir. Dahilərin məntiqi məndən keçir. Çıxış edənlər keçirilən tədbirin əhəmiyyətindən danışıb. Həmişə mən deyirəm ki, praktika və nəzəriyyə elə bir tamın hissələridir, bir çubuğun iki ucu kimidir. Çubuğu kəsəndə yenə iki ucu qalır. Amma yenə deyirəm, hər maraqlı olmadı ki, nəzəriyyə həmişə mən bir balaca yuxarı tutmuşam onu. Çünki bu gördüyünüz təcrübələrin izah olmasaydı, mənə gəlir, o heç birisi maraqlı olmazdı. Yəni, izah var deyə təcrübə çox maraqlıdır. Təbrik edirəm uşaqları da. Və məktəblilər birgə olmalarından məmnun olduqlarını bildiriblər. Sonda xatirə şəkli çəkdirilib. Nailə İbrahimqızı, İnzirə Məmmədova, Orxan İlxanlı, Səs TV.